Salam, hər vaxtınız xeyir. Sual 202. Deməli, bu tip misallarda mən belə edirəm. Bax, yuxarıdakı rəqəmləri toplayıram. Burada nə qədər 2 var, baxaq. 3, 4, 7 dənə. Deməli, toplayırıq, yazırıq 14. Sonra ən birinci ədədi, ən axırıncı ədədə vururuq. Aydındır mı? Yəni, düzdür. Bu qısa qaydadır. Qısa. Bax, ən birinci ədədi, ən axırıncı ədədə vururuq. Yəni, bunu belə yadda saxlamaq olar. Sonra 2 ixtisar gedir, qalır 7 böl 4. Amma normalda açılışı vardır, əlbəttə. Yəni, 1-də 1, minus 2-də 1, üstəgəl 2-də 1, minus 3-də 1. Bu formada. Amma göstərmirəm, qısa deyirəm uşaqlar. Məsləhətdir, belə yadda saxlamaq olar. Bir dənə də yazmışam, tam aydın olsun, 203-cü nömrədə. Bax, yenə deyirəm, yuxarıdakı ədədləri toplayırıq, sürətdəki ədədləri 5 edir. Sonra ən birinci ədədi, ən birinci ədədi, ən axırıncı ədədə, yəni 11-ə vururuq. Aydındır mı? 1 vur 11, bax belə. Tamam. 208-ci sualda deyilir ki, birinci boru hovuzu 4 saat, ikinci boru 5 saat doldurursa, hər ikisi eyni zamanda açılarsa hovuz neçə saat dolar? Mən normalda bunu şagirdlərimə belə bir qayda ilə verirəm. A-da 1, üstə qəl B-da 1, bərabərdir X-da 1. Niyə? Çünki birinci boru hovuzun A saatı tam doldurursa, 1 saatı onun A-da 1 hissəsini, ikinci boru B saatı doldurursa, 1 saatı onun B-da 1 hissəsini dolduracaq. İkisi birlikdə hovuzun X-da 1 hissəsini 1 saata doldurmuş olacaqlar. Yəni hovuzu özü X saatı dolarsa qəbul. İndi bu da həmin qaydaya əsaslanıram. 4-də 1, üstə gəl, 5-də 1, bərabərdir, 2-də 1 yazıram həmin qaydaya görə. Sonra bunu həll edirəm. 20-də 9 bərabərdir, 2-də 1. Buradan x bərabər olur, 20 böl 9. Aydındır mı? 9x bərabərdir, 20, x bərabərdir, 20 böl 9. Yəni 2 tam 9-da 2 sayıdır. Bunu boşaldır deyəndə bəzi tiplərində minus. A-da 1, minus B-də 1 bərabərdir, 2-də 1 veririk. Tamam. 210-cu suala baxaq. O, müxtəsər vurma düsturuna söykənən bir sual tipidir. A kvadrat üstə gəl 2AB üstə gəl B kvadrat düsturunu biz müxtəsər vurma düsturlarından tanıyırıq. A plus B'nin kvadratı kimi yazılasıdır. Və ona uyğun olaraq bu sanki bir A'dır və bu sanki bir B'dir. Bax belə. 2 tam 48 üstə gəl 3 tam 52 kvadratı. Bax belə. Hesablayırıq. Və 2 tam 48 üstə 3 tam 52 eləyir. Nə qədər edir? 6 tam edir. Və onun da kvadratı 36 edir. Yəni A kvadrat 2A B kvadrat kimi baxsaq. Tamam. Sonra 215-ci sual. Anar və Kənanın 3 ildən sonraki yaşlarının cəmi 23 olarsa, onların hal-hazırda yaşlarının cəmi nə qədərdir? İndi belə deyim. A olsun Anarın yaşı, B olsun Kənanın yaşı. Onların 3 ildən sonra Anar'ın olacaq A plus 3 yaşı, Kenan'ın olacaq B plus 3 yaşı ve onların 3 ildən sonra yaşlarının cəmi 23 olacaq məsələnin mətnində deyilir. Və buradan alınır ki A plus B plus 6 bərabərdir 23, yəni 3 üstə 3. Sonra da A plus B bərabərdir 23 çıx 6 cavab 17. Yəni belə A və B onların indiki yaşlarıdır deyə indiki yaşlarının cəmi cavab 17. Sonra 216-cı sualda bu il qəbulda iştirak etdi. B böyükdür, C böyükdür, A olarsa bu kəsrləri müqayisə edin. Bildiyimiz kimi sürətlər bərabər olanda məxrəci kiçik olan böyükdür. Məxrəci kiçik olan böyükdür. Və burada ən kiçik məxrəc A'da 1'dir. Yəni desəm. Ona görə A'da 1 ən böyük kəsrdir. Sonra C'də 1. Düzdür mü? Sonra B'də 1. Təkrar edirəm qaydanı. Sürətlər bərabər olanda məxrəci kiçik olan daha böyükdür. O mənada. Sonra 220-ci suala baxaq. O da maraqlıdır uşaqlar. Burada 3 rəqəmli ədəddir. A, A, A. Təkliklər, onluqlar, yüzlüklər. Yəni mərtəbələrin cəmi şəklində göstərsək o 111 adı. Eləmi? Üstə gəl. Təklik, onluq, yüzlük. 100B, üstə 10B, üstə 1B. Yəni 111B yazdım. Məxrəcində təklik, onluq. Yəni 10A üstə A edir 11A. Eləmi? O da təklik onluq 15 üstə 1 eləyir 11B. İndi burada 111-i mötərizə xaricinə çıxardırıq. Qalır A plus B. Məxrəcində də 11-i çıxardırıq. Qalır A plus B. A plus B-lər ixtisar gedir. Qalır 111 böl 11. Bax belə. Tamam. 220-ci 23 də o istiqamətdədir amma yenə seçdim.
Yine teklik onluk 10'a üstte A edir 11'a vurma. Teklik onluk yüzlük 100B üstte 10B üstte 1B edir 111B mekrecinde. Teklik onluk yani 10B üstte galibi edir 11B bu da ile 111A. Burada maraqlısı odur ki vurmadı. 11'ler ixtisar, 111'ler ixtisar, A'lar ixtisar, B'ler ixtisar. Hiç ne kalmadı ki? Bir kaldı. Bu kadar uşaqlar, helalik devam ederek sağ olun.